Salamlar. Bu gün sizə keş kontrol indikatorunda saatlı qəraramlarda necə nice qazandığımızı göstərəcəm. Alərm qrupumuz indikatorumuza bağlı olaraq coinlər haqqında saatlıq al və ya sat şəkində məlumatlar gələn qrupumuzdur. Bunun nəticəsində trading premiumdə pro üyəlik almağınıza ehtiyac qalmayacaq. Bunu öyrdəyəni sizlərə göstərəcəm. Məsələn, dünən gecə saat 2-də Dusk al alarmı qrupumuza gəldi. Bizlər də bunu indikatorumuza baxıb yoxlayaraq işləməyə gələcəyik. İndikatorumuzu yoxlamaq üçün ilk öncə Dascoin-in günlük qrafiyinə açırıq. Klinik Twitter-də gələn alarrmımız uyğundur. Saatlıq olaraq da ikinci onay şamını görə bilərik. Daha sonra stokastik osilləyən 40 səviyyələrindən yuxarı doğru kəsdiyini gördük. Ardından qısa saat aralığı olan 15 dəqiqəlik qrafiyaya baxırıq. 15 dəqiqəlik qrafikdə isə fibo səviyyəsinin bir az üstünə əmr verdik. Fibo səviyyəsi burada bir dəstək olaraq işləmişdi. Və qiymətin burada reaksiya alacağını düşünərək gündlük və saatlığa uyumlu olduğu və eyni ilə alərm qrupumuza da informasiya gəldiyi üçün işləməyə 137.48 civarından girdik. 20x kvadratla long günündə girdiğimiz stasq işləmdə qısa vaxt dərsində 142-yə yaxın kərlə də etdik. Siz də qısa vaxt dərsində qazanmaq üçün